Möhtərəm prezident, cənab ali başkomandan məruzə edirəm ki, əmrinizə uyğun olaraq Qazax rayonunun Boğani Sayrım, Aşağı Əskipara, Xeyrimli, Qızılazır kəndlərinin ərazisində tarixi torpaqlarımızda müqəddəs sənədlərimiz mühafizəyə götürülmüşdür. Hal-hazırda burada şanlı üçrəngli bayrağımız dalğalanmaqdadır. Məruzə etdi general-mayor Sultanov. Yaşasın Azərbaycan, yaşasın ali başkomandan! Azərbaycan sərhədçiləri Qazaxın 4 azad edilmiş kəndini nəzarətə götürüblər. Bu barədə baş nazirin müavini Şahin Mustafayevin xidməti məlumat yayıb. Məlumata görə bu gün Azərbaycan Respublikasının Qazax rayonunun Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin əraziləri Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti tərəfindən nəzarətə götürülmüşdür. Güzel. Bərəgət. Dikkat. Bayrağa. Dövlət bayrağı kaldırılsın. Azərbaycan! Azərbaycan! Ey qəhrəmanı padişahlı vətənim! Sən mən ötürü can verməyə cümlə hazırız! Sən mən ötürü qan dökməyə cümlə qadiriz! Üç gəncli bayrağımla məsul yaşa! Can qurban olduq, sinəm hərbə meydan olduq, hüququndan keçən əskər.